Hər zaman çalçağırlı lider magazində yeni rubrika. Təbii ki, məşhur ulduzlar gün ərzində nə ilə məşğul olurlar? İlk qonağımız Azərbaycanın nömrə bir rəqqası İlham Kərimli. Mali olmuram. Gəl, gəl, hərəkət elə, hərəkət. Hərəkət. Necəsiniz? Sağ ol, siz necəsiniz? Əlayaq. Günümüz belə keçir yəni. Bəli, Hə, necəsiz? Yaxşı olasınız. Hoş gəlmişsiniz, həmişə siz gələsiniz. İnanın, həqiqəti demək istərdim ki, sizə ki, lideri görəndə insan elə bilir ki, öz evindədir, rahatdır, çox sərbəst şəkildə danışa bilər, çox sərbəst şəkildə özünü idarə eləyə bilər. Həqiqətən siz doğmasınız, doğrudan da doğmasınız. Təşəkkür edirəm. Günümüz belə keçir. Bəli, günümüz belə keçir. Biz əgər çəkilişimiz yoxdursa, başqa bir konsert, tədbir yoxdursa, demək olar ki, səhər-səhər gəlirik bura, başlayırıq məşq eləməyə, biraz özümüzə gəlirik. Sonra fikirləşirik ki, yeni rəqslər, nə rəqsləri quraq hazırlayaq ki, tamaşaçılara təqdim eləyək. Düz başa düşdümsə, bura məktəbdə. Həm dərs deyirsiniz burada. Bura mənim rəqs otağımdır, rəqs yerimdir. Görürsünüz, yazılıbdır, just dance. Yalnız rəqs, bəli. Və gəlirik burada məşq eləyirik. Tələbələrimiz var, uşaqlar var, böyüklər var, bəy gəlinlər var. Hətta qaynana baldızlar var. Gəlinlər var, əlbəttə ki, gəlirlər rəqs gəlinlər. Gözəl rəqs eləmək o aristokratizm. Tanımışlar var. Tanımışlar sönün düzünə qalsa, bu yeri mən təzə köçmüşəm. Tanımışlar mənim o köhnə yerimdə də çox gəliblər, hədsizlərincə də çox olublar. Demək olar ki, çox müğənnilərimiz gəliblər, məşğul olublar və həqiqətən də ki, doğrudan da yaxşı rəqs eləyiblər, onu da deyim sizə. Onu soracaqım ki, nəticə var yəni? Nəticə olubdur, bəli, çox gözəl olubdur. Həqiqətən də çox hərəkəti tez götürüblər, məşq eləyiblər. Əlbəttə ki, bizim özümüzə də ləzzət eləyibdir. Bir də ki, incəsənət insanları da belə də olmalıdır, başqa ola bilməz. Ən gözəl rəqs edən müğənnilərdən, məhz sizin tələbəniz olan müğənnilərdən kimin adını çəkə bilərsiniz? Məsəl üçün, Xatirə xanım əla rəqs eləyibdir. Həqiqətən, əla rəqs eləyibdir. Mədinə xanım, Kristal, onun qruppası çox gəliblər. Yəni, çox olubdur. Belə ani bir sürətlə tez yadıma düşmür, ancaq yadında qalanlar, məsələn, bunlardır ki, bilirəm ki, çox gözəl rəqs eləyiblər. Bəs kim rəqs edə bilmədi? Gəldi, onda alınmadı. Var eləsin. Kim rəqs eləyə bilmədi? Bilirsiniz, mən baxanda artıq bilirəm ki, demək olar ki, bu adam rəqs eləyəcək, ya rəqs eləməyəcək. Mənə baxanda nə görürsün? Əgər istəyirsiniz bilmək, yox, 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 bax, Türkan xanım gözəl musiqi mahnıları var, gözəl aparıcıdır, çox maraqlı verilişin aparıcısıdır, deməzdim ki, özü hədsiz dərəcədə qalmaqallıdır, gözəl xanımdır, bəli, həqiqətən, ancaq, bilirsiniz, rəqs deyəndə insan birinci növbədə fikirləşir ki, incə olmalısın, gözəl, həqiqətən incə xanımdır, yalnız hər incəlik o demək deyil ki, rəqs qabiliyyətinə maliksən, xeyr. Əgər mən səhv eləmirəmsə, çünki mən insan artıq addımını atanda, yerişindən mənə məlumdur ki, o nə dərəcədə rəqs eləyəcək. Və eyni zamanda, bax, mənə yanıma uşaqları gətirirlər, valideynlər. Gətirirlər artıq girəndə valideyn, hər valideyn üçün öz uşağı gözəl oynayır. Ay Allah, mən uşağım bir oynayır, bir gözəl oynayır, barmaq üstə oynayır, bütün günü muzika qoyub. Uşaq girəndə mən baxıram. Mən artıq zala girəndə, mən bilirəm ki, uşaqlara baxanda onların formasından, duruşundan, himcim göz qaşından bilirəm ki, hansı uşaq nə dərəcədə oynayacaq? Mən onu əvvəlcədən deyirəm. Gələcəyini. Hə, gələcəyini. Mən deyirəm ki, məsəl üçün, mənim bir qrupam var idi, orada 20 uşaq, təsəvvür edək ki, 10 qrupa, 10 qrupa, pad qruplərdir. Mən girəndə içərdim ki, burada bu qrupanın içindəki olan qızların içində bir nəfər qız var. O gözəl rəqs edəcək və o sənətin dalıcı gedəcək. İnanın, o uşağın əyaqları əyri. Pis gündə, bax, belə, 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 elə belə bir yabırçılıq ki. İndi tanınmış hansı rəqqasədən danışırıq. Yox, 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 deməyəcəm, yox. İnanırsınız, bu günləri həqiqətən də... Bizim şovbiznesi, yəni elə səhnəmizdə rəqqasəmiz var ki, ayaqları əyridir, belə bir insan, amma bu hal-hazırda rəqqasədən... Bax, görəndi, nə davaya sala bilirsən, ya, yox. Biz onları bir gəzib dolanan görsək də, nədənsə Röya İlham cüslüyü bu dəfə ayrı düşdülər. Bilirsiniz ki, mənim tərəf müqavimim Röya xanım da var. Bu günləri gələ bilməyib, təəssüflər olsun, hal-hazırda yoxdur, biz də salamlayırıq onu. Biraz yol üstü gəlibdir, soyuqlayıbdır, ona da şəfa diləyək. Sadəcə olaraq, biz onunla bərabər bizim dünya xalqlarının rəqslərimiz var. Mən biraz estrada janrlı rəqqasam. Məsəl üçün,
İstər milli rəqslərimiz, istər İspan rəqslərimiz, istər məsələn İrland rəqsləri, bizim repertuarımızda var. Tacik rəqsləri, sonra Qaraçı rəqsləri, Özbək rəqsi var mənim repertuarımda. Sonra bilirsiniz ki, ən məşhur bir obraz var ki, Charlie Chaplin obrazı, o da mənim obrazımdır. Yəni onu da mən təqdim eləmişəm, Fərhad Vəliyevin quruluşundadır. Və eyni zamanda da biz bu il, bax bu il, yeni ildə repertuarımıza tam yeni bir janr əlavə eləmişik. Röya ilə bir yerdə yeni bir rəqsimiz var, Mambo rəqsidir. Hə, o da Etibarın quruluşundadır, dostumuzdur Etibarda və onu hazırlayırıq ki, inşallah onu tamaşaçılara təqdim edəcək. Mən ümidvaram ki, xoşlarına gələcək. Bəs dediniz biraz bundan öncəki məndən rəqqas çıxmaz. Düzdür, mən profesional dərəcədə rəqs etmək istəmirəm, amma heç olmasa biraz rəqs etmək... Bax, baba, gəl güzgünün qarşısına, bax. Rəqs eləmək üçün ilk növbədə güzgünün qarşısına dayanmaq lazımdır, bu bir. İkincisi, mən nəyə görə deyirəm? Sizdə əlbəttə ki, məşq eləsəz, səhnə performansı üçün o sizə lazımdır, mütləq şəkildə. Bəli, elə o barədə bir sual verim. Buyurun. Bizim müğənnilərin çoxusu səhnədə bu cür dayanır. Yəni, mahnı oxuyanda. Bu düzgündürmü? Bilirsiniz, o mahnının janrından çox şey asılıdır. Əgər sən muğam janrı oxuyursan, xanəndəsənsə, sənə orada artıq bir hərəkət eləməyin yeri yoxdur. Əgər estrada janrındasansə və yaxud da hip-hopdur, tam bəzi caz musiqilərdir, əlbəttə ki, orada bədənin hərəkəti, əllərin hərəkəti, bildin, o hərəkətlər. Bu nə qədər hərəkətli mahnılar olsa, tamaşaçı gözü oxşayacaq. Nəyə görə? İlk növbədə müğənni səhnəyə çıxanda nədir? Bilirsiniz ki, onun geyimidir. Tamaşaçı birinci musiqi gəlir də, musiqini eşidir, musiqi görə orijinal olsun, dolmuş şəkildə olsun, zəngin olsun. Onun səsidir, ən axırda o, artıq tamaşaçı onun səsinə fikir verir. Bir də rəqs sənətində də belə dəsilində, bilirsiniz, onun geyimidir və əlbəttə ki, ilk növbədə performansıdır. O səhnədə nə cür gözə, bax, bu yaxınlarda mən, demək ki, bu yeni şənliyinlə bağlı çəkilişlərdə oldum. Bir cavan oğlanı gördüm, inanın, o səhnədə o qədər gözəl performansları var. Bizim şov biznesdə. Bizimdir, hə. Adını da çəkə bilərəm. Dostumuzdur, yaxşı oğlandı Cəmil. Cəmil Dadaşov. Cəmil Dadaşov. Çox gözəl performans hərəkətləri var onun. O qədər gözəldir ki, bilirsiniz, səhnəni doldurur. Bu gözəlliyi də əslində. Yəni, mən hansı bir verilişə baxıramsa, orada müğənni oxuyursa, bu elə bir şey olmalıdır ki, səssiz də olsa səsini artırıb səsinə qulaq asmalıdır, hərəkətlərinin hesabına. Belə... Təbii, əlbəttə ki, ümumiyyətlə, oratorluq sənəti var, bilirsiniz də, səhnə danışıq. Biz İncəsənin Universitetində hamı səhnə danışığını keçmişik. Orada, bilirsiniz, o səhnə danışığında nə keçir bizi? İntonasiya var, səs tembiri var, jestikulyasiya var, artikulyasiya var, əllər, duruş, necə dayanmalısan, necə hərəkət eləməlisən ki, qarşındakı insana öz fikrimi çatdıra biləsən və onun maraq dairəsinə malik olmalısan ki, o sənə məcburən qulaq atsın. Yox, əgər ki, sən bunu bacarmadın, belə elədin. Diqqət. Bağışla məni, sənə qulaq asan olmayacaq, düzdürmü? Səhnə də bunu tələb eləyir, sən görə səhnəyə çıxanda sən elə özü bir təqdim eləməlisən, elə gözəl dayanmalısan, hərəkətlərin, bütün sənin rəqs hərəkəti, musiqin, geyimin, hər bir şey bir-birini tamamlamalıdır. Və onda gözəl bir şey alınır. Onda mən həvəsləndim. İcazə varsa... Mütləq, əlbəttə ki, lazımdır, ya. İcazə var, yox, lazımdır. O zaman... Tükən rəqs edir bu günləri, getdi. Gəlin görək, Türkən işinin peşəkarı olan rəqqasdan tərif yoxsa tənqid eşidəcək.
qədər gözəl oynadımsa özüm deyirəm. Çox, hədsiz dərəcədə. Bax, görürsən, mən deyirəm, axı, mən baxan kimi mən bilirəm ki, kim oynaya biləcək, kim oynaya bilməyəcək. Sizə illər lazımdır. Baxmayaraq, sizin gözəl musiqi duyumunuz var. Plastikanız 0 dərəcəsində yoxdur. Ritminiz var, gözəlliyiniz var, gözəl xanımsız. Siz heç vaxt rəqs eləməyin, oynamayın. Siz yalnız mahnı oxuyun və aparıcı olun. Sizin sənətiniz, peşəniz çox gözəldir. Sadəcə olaraq, mən sizə arzulayıram yalnız və yalnız toylarda belə oynamağı. Çıxıdı, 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 çıxıdı. Toylar demiş ki, niyə son vaxtlar toylarda hamı belə oynaya biləndə, oynaya bilməyəndə sadəcə qalır? Bilirsiniz, musiqiyə görə hər bir kəs, bu dəqiqə dəbdə bilirsiniz ki, elə musiqilər var ki, hamısı zurna davulun üzərində gedir deyə və bu baxımdan o rəqsi, o ritmi tutmaq asandır. Yerində rahat, elə o yana gəl, bu yana gəl, oynayacaqsan, rəqs edəcəksən. Sanki mənim rəqsimi göstərdiniz. Hə, bax, təsəvvür edin, belə bir rəqsi də, yəni hamısı belənin üçün oynayır. Bu da normaldır. Əslində isə bir əvvəlki dövrlərə nəzər salsaq və bugünə nəzər salsaq, nə qədər dəyişiklik var rəqs barəsində, həqiqətən də ki, insanların oyun tərzləri dəyişilib. Biraz elitə doğru gedir. Gəldik yeniliklərə. İli necə qarşıladınız? Ümumiyyətcə 2019 olan planlarınız nədir? 2019-u açığın desəm, çox gözəl qarşılamağa doğru gedirdik, çox gözəl qarşılamağa doğru gedirdik. Eyni zamanda tədbirlər, konsert proqramları, bilirsiniz ki, çəkilişlər yeni il qabağı daha çox olur və sonda artıq gücüm tükəndi, enerjim tükəndi. İkimiz də elə xəstə olduq, Röyə xanım da, mən də xəstə olduq. Şükürlər olsun ki, artıq 2019-cu ilə keçən ərəfədə indi artıq düzəlmişik. Bilirsiniz, biraz hiss edirsiniz, səsimizdə də nəsə tutqunluq var. Ümid edirik ki, daha da yaxşı olacaq. Ancaq yeni rəqslərimiz var. Məsəl üçün, tam fərqli bir janrda yeni rəqslərlə tamaşaçı qarşısına çıxırıq, hazırlaşmışıq və yeni bir sürprizimiz var. Açığı hələ heç yerdə olmayıb, hələ heç yerdə deməmişik, ancaq sizə deyirik, Röyə xanımla bizim bir duetimiz gəlir inşallah. Mahnı duetidir. Bəli, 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 bəli. Şov biznesə təzə dəb düşüb deyəsən, kimə salam verirsən, deyir qorxuram gözdəyə. Lab xalq artistimiz Faiq Ağayev yadıma düşdü. Gözüm dəyməsin sənə. Hə, mahnı yeni bir duetdir. Bəstəkarımız hələ icazə vermir adını çəkək. Aranjumançımız həmçin eyni ilə deyir ki, qoy hazır olsun tam sonra. Hal-hazırda bizi gözləyir ki, biz də artıq hazır olaq gedək. Yəni, elə bilməyin və qorxmayın ki, biz oxumağa başlamışıq. Xeyr, oxumuruq. Sadəcə olaraq bir mahnı da, yəni ki... Sadəcə özünüzü müğayənə kimi də sınamaq istəyirsiniz. Hə, bir dəfə bir mahnını istəyirik ifa eləyə görək ki, necə qarşılanacaq, necə olacaq, necə baxılacaq, belə. Nə deyirəm, Lider Magazinlərin komandası adından sizə uğurlar arzu edirik. Təşəkkür edirəm. Siz sağ olun. Çox şükürlər olsun. Sevinirəm ki, tez gedirsiniz. Deyən niyə? Niyə? Hər zaman gəl, amma oynama, hə? Yo, haçan istəyirsən, gəl. Yəni ki, mənim belə tələbəm olsa, mən tez xəstələnəcəm, mən tez qocalacaq. Yaşqı səhən kimi tələbələrim yoxdur. Və ümidi varam ki, yox, əslində ürəyimi sındırmaq istəmirəm. Düzdür, sevinirəm ki, səhən kimi tələbəm yoxdur, hə. Ancaq yox, sizinlə həlbəttə ki, xoşdur. İlham yenə sonda öz müəllimliyini göstərdi. Tənqidlərindən sonra o hətta məsləhət verdi. Mən sizə bir məsləhət vermək istəyirəm. Siz çalışın, heç kimin sözünə qulaq asmayın. Beyninizdə bir şey fikirləşin ki, siz bacaracaqsınız. Amma oynamayım. Ne indirim elim? Yox, hələ ki, yox da. Siz bacaracaqsınız. Musiqi qoyun, hər dəfə hərəkət eləyin, hər dəfə. Öz musiqiləri bizə, bizim musiqilər, Azərbaycan musiqilərini hər dəfə hərəkətdə olun. Siz əslində o qədər hərəkətli insansınız ki, sadəcə olaraq musiqinin üzərində hərəkət eləmirsiniz. Düzgün yönətmirəm. Bəli, onun üçün də lazımdır sizə mütləq hərəkət eləmək ki, gələcəkdə o musiqinin üzərində də gözəl alınsın. Və yaxud da peşəkar müəllimlərə müraciət etmək. İnşallah, mütləq. Belə, təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Şad oldum sizə görməyə. Çox sağ olun, var olun, sağ olun. Qoy, şükür getdi.